3M Club mövzularından biri satış bacarığıdır. Ən yaxşı satan adam yaxınlığı bacaran adamdır. Təəssüf ki, hələ də çox insan başa düşmür ki, sən aşağı, orta klas insanlarla necə səmimlilik yaradıb yaxınlıq edirsənsə, yüksək klas insanlarla da eyni davranmalısan. Amma səmimliklə sərbəstliyi səhv salmaq lazım deyil. Sən nə qədər çəkisi yüksək, qolunda qızıl zəncir, əlində iki telefon olan adamla çəkinərək, müəllim, müəllim deyərək yaxınlaşsan, heç vaxt uğurlu satış adamı ola bilmərsən. Onsuz da həmin adamın ətrafındakı, demək olar hamı onu görəndə büzülüb dayanır. Sən özgüvənli, səs tonunu idarə edən biri kimi davranmalısan. Müştəriyə papasito, mamasito deyərək yaxınlıq edib, işini icra etmək onda maraq yaradıb doğmalıq hissi verir. Fərqli doğma bir davranış görür. İnandırım sizi ki, tanıdığınız elə bir yüksək təbəqə adamı varsa, onun sosial media hesabındakı izlədiyi adamlara baxsaz, bəyəndiyi videoları görsəz, dəhşətə gələrsiz ki, bu adam səviyyəsiz, söyüşlü videoları niyə izləyir? Çünki onun ətrafındakı adamlar hamı ondan qorxur, rahat davranmır. Bu adam da bezir belə davranışdan və özünü həmin videodakılarla rahatlaşdırır. Satışı öyrən, hər kəs bu dünyada satıcı və alıcıdır. Show up, bu ifadənin dibinə qədər haqqını ver. Klaba yazılmaq istəyənlər profildəki linkdən oxusun, sonra yazılsın. Klab ödənişlidir.